Meryem. Beni yarı yolda koyan adamı koymaram, hoşbaxt olsun. Dedim de eylədim de. Orada da yeni sözü diyeceğim. Diyeceğim, məhcəb eləmişəm. Həm əlimdən də peşman deyiləm. Amma çox istəyirəm ki, məhkəmə salonunda akşində otursun. Bəs Cövdət hanı? Cövdətin yenə işi çıxdı. Gec gələ. Demədi hara getdi. Soruşardın da. Nəsə olub Teymur əmi? Yuxu kimi serialı 21 yanvar saat 21:30-da ATV-də ən baxımlı kanalda.